Bak yine bizim biraz tersilli bir adam görsen bu Milli Məclisdə bəzilər görsən danışığın hələ indiyəcə Bakıda böyüyü biz bilmir ki ləhcəsindən çıxa bilmir. Öz ləhcəsi ilə danışır. Azərbaycan türk lüğətində o yoxdur ləhcələr. Misal üçün, mən de müğənniyəm, tutalım ki, mən misal üçün diplomat böyrəyim və yaxud da ki, mən durum, şey diyorum ki, durum kitab dilində danışıram. Kitab dilində danışıram, mən zaman heç kim qulaq asmayacaq. Mən hələ öz dilimdə, öz ləhcəmdə, hələ bir evdə oturmuşam anamla, bazımla, qərdişimlə, nə bilim, qovma, qəbini, tövbət edirəm. Həmən şeyi mən efirdən danışıram. Onu ver insanlar məni başa düşür. Çünki loru dildə, onların dilini danışam olardı. İndi kitab dilində danışsam onlarla deputatlar kimi bəzilər çıxırlar orada. Nə bilim, əndirəvadlı sözlər tapıb çıxardırlar. Heç başa düşmürsən bu nə deyir? Bunun sözlü mənası nədir? Elə sözlər adi sözdür, amma bilmirəm o yaxşı deyir, ya pis deyir. O mənası çaşıb qalıram. Amma bunlar güya diplomatlar. Kül mənim təpəvə olsun sənin diplomatlığın. Sən Azərbaycan xalqının dilində Azərbaycan danışdın. Necə Mirzə Ələkbər Sabir yazıb şeirlərini elə yaz. Lazımdır Nəsimi Füzuli yazıb, bəzi o vaxtları o dillə, fars dilində olur, bizim əsgərlik bağımız olur, o dildə yazıblar. Siz xeyr ola bu köhnə kəndə təzə bir dil gətirirsiniz. Harada öyrənmişsiniz, əndirəbani sözlər çıxardırsınız. Lazımdır, mən necə danışıram, siz də hələ xalqın dilindən xalq kimi, xalqa o dildə çatdırın fikrimizi. Çünki xalq başa düşmürsünüz, nə deməyirsiniz? Mən Milli Məclisin bəzi insanlarına deyirəm, hamısı nə demirəm, bəzi insanlar. Çünki onlar Azərbaycan lüğətini başa düşmürlər. Onlar elə bir, misal üçün 44 gündür məlidə müharibə, 44 gün keçdi, 40 ayrı şeydir, 40 ayrı şey xırdır. 40 toğ düşür, 40 düşür toğ. Sən bir fikir, başa düş da, bədbax oğlu, bədbax, başa düş ki, nə olsa, təpəmə deyilsin sənə o, nədir o, Milli Məclisi, 7000 aydın maaşı, 7 köpülük üçün qabiliyyətiniz yoxdur bəzilərinin. Elə yerə gəlmişkən, keçən ay Milli Məclisin deputatlarının əmək haqlarının artırılmasından bağlı qanun təsdiqini tapdı, artıq komitə sədrləri fərqli maaş alacaq, deputatlar fərqli maaş alacaq, hər biri çox yüksək səviyyədə maaş alacaqlar. 8 min, 10 min civarında maaş alacaqlar. 8 köpüyü onlara vurur. 8 köpüyü yoxdurlar onlar. Nə 8 min? Nə işlər görüblər? Azərbaycanı nə xeyir gətiriblər? Azərbaycan onları tanıyırmı? Azərbaycan insanı onları seçibmi? Təyin olmuş adamlardır bunlar. Təyin olmuş adama xeyirlə 8 min pul verirsən. Nə deməkdir onun mənası? Bəs bu xalq bəs qalsın pis gündə, gündən görə hər şey bahalaşır. Bəs bu İnsanların bəs həyat tərzisizli maraqlıdır. Axı, siz bütün Azərbaycanın Milli Məclisinin üzvlərisiniz. Danışın da o bilsələr kimi siz də hamınız. Danışın, deyin ki, biz düzgündür. Bizim maaşımız o belə lazımdır. Xalqın 300 maaş, 200 maaşı var. 8 min sənə xeyr ola verirlər, ha? Xeyr ola, ha? Sən nə iş görmürsən 8 min sənə pul verirlər? Kimdir sən o sponsoru? Kim sizə verir o baliyyəni kim ayırır? Niyə görə ayrılırlar? Niyə görə mənim regionlarda yaşayan insanlar özlərini yandırırlar, özlərini öldürürlər, az qalırlar, çörək pulları yoxdur. Xeyr olasınız bu hərəkət edirsiniz. Kimdən siz bəstələdiyiniz? Bu xalqdır, Azərbaycan xalqıdır. Fikirləşin bunu eləyəndə. Hər şeyin həddi var. Həddinizi aşmayın. O 8 mini mən xahiş edirəm ki, bütün Ali Başkomandan da o işə qarışsın və bunların bütün maaşlarını kəsirlər. Necə əvvəl nə qədər alırdılar, qoy onu alsınlar. Onda deputat işləyəcək düzgün. Yoxsa sən ona maaş verəcəksə, olsa sən nə deyəcəksən, ona görə maaş verərlər. Neyəcəksin maaşı verirsə, hamısına verir. Biz, axı bu müəllimlər, bu həkimlər var, bunun elm adamları var, bunun, nə bilim, fəhlə sinifi yox, kəndçiyə torpaq verilmir. Bu necə dolanacaq? Hər gündə qalxırsınız, benzin də qaldırırsınız. İndi o, sonra nə ilə qalxırsınız?